Slavyanka sularının xüsusi sponsorluğu ilə Yaxşı Olar serialı başladı. Anama atamın kişi olma xəbərini necə deyim ki, bunu ürək tutmasın? Ay mama! Harada qaldı bu? Ana, bir dənə mənə diqqətlə qulaq as. Bax, sənə iki dənə xəbərim var. Biri pis, biri yaxşı. Yəni, belə olsaydı birinci hansından başlayayım sözün deyərdim. Amma cəmi bircə dənə pis xəbərim var sənə. Nə olub? Başıma xeyir. Dayına nəsə olub? Yox, dayıma nəsə olsa birinci siz bilərsiniz də. Nədir dayımın Qobudakı evindən bura Hollandiya canlı bağlantısı var ki, mən bilim. Atamdadır, problem atamdır. Mən də dedim, nə olub? Ay ana, atam cuya, bu vəlicili getmişdi içərdən çıxartmağa, tutublar vəlicili. Atamın özünü tutub salıblar içəriyə. Bir nəsə eləməlisən? Ataş, aş dəmləmək uzun məsələdir. Evdə toyuq qol qənədindən biraz soğuzdan zaddan pişirərəm. Ay mama, soğuz nədir? Deyirəm ki... Atamı tutublar, soğuz moz, yemək yığışdır, yemək orada da verirlər. Yox, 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 atas, Allah xatirinə. Sənin dədən hər yeməyə bəyənib yiyən deyil. Mən bilirəm, neyinəyəcəm. Ay, dədəm, sən öl, burdan çıxan kimi gedib DNK analiz elətdirəcəm ki, görün, mən həqiqətən bunların uşağıyam. Bu nətər, val deyindilər, bunlar. Bu nəyə zəng eləyir? Sən ölündə götürəcəm. Vəkil, nə badə deyəsən ki... Bülübül qəfəsdədir, o sözü desən, sən öl söyəcəm. Ataş, qəfəs açıqdır, bülbül uçdu. Qəfəs açıqdır, bülbül uçdu? Temanı tuta bilmədim, açıq tanış. Deyirəm, hər şey qaydasındadır, narahat olma, buradayam. Görmüsən, danışa bilmirəm. Bu yəqin şehirli xalçadır. Qızı yoxa çıxardım. Vətəndaş, polisə yanlış məlumat verdiniz, elə həbs olursunuz. Ataş, atava həbs edirlər, tanış vəkil var. Tanış vəkil, tanış vəkil, bir dəqiqə dayan. Əbi, sən kimsən orada, sən vəkilsən də, sən nəyə gəlmirsən bə sonra? Ay, mən tanış deyiləm, mən bu işə müştəri kimi baxıram, məsələ çox ciddidir. Ataş, dirilimlə müqayyət ol. Keç, vətəndaş, keç. Ay, darıxma, elə müddəyimə sonsuz haqqı veriləcək. Bu kişi də həmişə boğmuş kimi özünü salır da bu zibirin içinə də. Dayan görmə, bu vəlicil qızı qatırdıblarsa. Bu xalçan içində yoxdursa, bəl Mikanı? Bax, Mikanı özü zənginədir, nə yax ya? Canım mənim xalçan naxışlı gözəlim. Harda sanara qaçmısan? Ataş, evdəyəm. Gücbəla ilə çıxmışam, əllərindən. Allah dedindi, mən harda axtarırlarsa. Ay, ürəyim, narahat ol, səni axtara bilməzlər. Bölmədədirlər. Əcəb ol, yaxşı olub. Hələ mən də onları şikayət edəcəm. Qoy onları mağarana sürgünləsinlər. Qoy onları... Səbirə göndərsinlər. Ay, bir qara getdi, çıxdı sən. Elə bil, o gözəlliyin içindən bığlı Stalin çıxdı. Sən birə səbirli ol, təmkinli ol. Narahat olma, heç arada şikayət eləmə. İşi böyüdərsən yoxsa. Balakin, onda sən özün verərsən də onların cəzalarını. Narahat olma, gözünü çıxardacaqam onun. Düzdür, bax ömrüm, zəkini deyə bilmərəm, o biraz yekədir, amma o biri balacadır. Onu şəxsən özüm cəzalandıracaq, onu mənim əlimdən ala bilməyəcəklər. Narahat olma, yatım. Dayan, zəki çox yekədir, mən onu döyə bilərəm. Sən öl birdən gəlib eləyəm. Yox, ara gəlir, zəki. O Azərbaycanda, mən Hollandiyada. Vizasadı yoxdur. Birdən gələr. Yox, gələ bilməz. Mümkün öyrək gəlsin. Ha.
Aynı zor kardeşler. Birden kimse Azerbaycan'dan benim yanıma gelse yekəpər. Bırakmayın. Deyin ki Kars'tadır. Kars'ta. Başa düştüler. Ne bilir. Nedir? Bu dakika danışmıştık da. Ne istiyorsan sen benden. Ha Elman ha. Ataş. Anam atava yemeği hazırlayıp getirip, öz de perlova pişirip ki, türme yemeklerini alışsın. Öz de anamı içeri bırakmadılar. Menden xahiş elədi ki, yemeğe atava verim. Hem de atavın videosunu çekim gönderim. Ha onu başa düş diye, sen neye sevinirsen ha? Ha sen elə ruzili adamsan ki, sevinmemek olmur ey. Ha onu bilirəm de, ayağım yüngüldü. Səhər 7'de ben doğulmuşam, ona göre de ayağım yüngüldü. Onu bilirəm ha. Sonra? Eləsə olmaz hanım da anandan tez oyanıb. Ha, indi içeri girerim, bak. Bo. Ay ata, anam süp gönderip de, ne olur ne kaça kaçlı solmazın süpü niye içirsen sen? Aya, eşitmiyorsan ki, yatan öküzün başına. Ha. Ataş görürsen, sübuta ihtiyacı yoktur. Ben bu videonu çekip göndersem, benim işim artacak. Ayılman, yekə adamsan, mərfətin qanacağın olsun, hə? Anama göstərmə elə şeyləri. Ayə, mən haq tərəfdarıyam, ey. Bu neynir? Tez anamı yığım, hə? Ay ana, cavab ver, cavab ver telefona. Bana cavab vermir, cavab vermir. Deyirəm, yeməyi heç olmasa özün aparardın da, ayana aparardın, özün gözünlə görərdin, biraz saçlaşardın, hirsin soyardı və salam da. Yox, bunun hirsi çətin soyar, anamın hirsi ara soyar. Elə bil, Venezuela serialıdır. Bir dənə normal adam yoxdur, bir dənə normal adam yoxdur. Sən ölməyə sənə, kimə desən ki, belə bir şey var, bizimkilə belə bir serial seçdilər, hə? Heç kim inanmaz ki, belə şey ola bilməz, ola bilməz. Bu kimdir? Allah bu deyə ha. Təzə serial başladı. Zorayda xala zəng eləyir. Ha? Ay Maral, olsuz əsəbiyyəm. Biraz tez deyə sözümü vəssalam, hə deyə. Bura bax. Sesin tonlu aşağı ilə ginən. Qardaşım buradadır. Kim? Vay! Mənim sevimli qaynım nişanlısının evində, maşallah. Çayza çok rahatsan ha qəhrəman. Ataş, ben bu qəhrəmanı başa sala bilmirəm ki, hərdən bu nişanlımı götür, apar gezməyə. Deyirəm, bəlkə sən böyüksən də, sən sözü qulağa asan. Daha sən məni gezməyə apardığın kimi yox, bazara apardığın, sunka daşımağa. Əməli başı gezməyə deyirəm, sən yiyib içməyə deyirəm sənə. Maral, bir dəqiqə ya. Ataş, sən bilirsən də, mənim gəzmənin aram yoxdur. Mənim ki, bilsən nədir, problem olur, kimsə qoyub qaçsın. Belə mən pis adamam, qoy məni belə bilsinlər. Əl çək də Maral. Ay, qəhrəman, bazun deyirsə get gəzməyə, deməli get gəzməyə. Amma gəzməyə gedəndə də çox dərinliyə getmə, ha. Bacığın ailəsini qorumağa çalış. Qorumağa? Nə olub ki, bəyəm? Nəsə sözlərim oxşursa, elə bir nəsə gizlədirsin mənə. Başa düşmədim mən, qəhrəman. Ay, Mara, heç nə, heç nə sənə başıma dönərəm mən. Az yəni mən deyirəm ki, o sənin sözündən çıxsa, mənim sözümdən çıxsa, bizim aramızda biraz dava-dalaş ola bilər də. Mən də istəmirəm axı biz dalaşaq, mənim maralım. Mehriban olaq da, deyirəm. Qəhrəman. Ataş, mən yenə deyirəm, alınmaz və salam. O atalar məsələ var, deyir, gəzəmə əvvəl daş deyər. Həl çəkündə məndən. Bu qədər. Aya, qəhrəman. Deyirəm, get gəzməyə deməli get. Elə eləmə ki, o ayağıma dəyən taş sən başıma dəysin, ha. Mən buradan heç nə başa düşmədim. Özü mən də başa düşmədim. Nə məsələdir, qəhrəman? Ataş, nə demək istəyirsən ki? Da, başa düşməzsiniz də, bacı qardaşsınız da. Standart başdır da sizdə, baş standartdır. Hə, indi çatdı. Hı? Sən o sözün məni tutdu elə bil. Düz deyirsən. Hı. Gəzmək yaxşı deyəsən. Gözümün qabağında Mika əldən çıxır. Heç nə olmaz, nə deyirəm? Qoy biraz ara sakitləşsin. Gedib özüm bütün hər bir problemi həll eləyəcəm, dayan. Bu vəkil adama bu qədər zəng eləyər, bu nə istəyir məndən? Hə, nədir? Ataş, aman gəldi. Nətiz?
Avtobusla gəlirdi. Mən videonu ona göndərəndən sonra taksi ilə gəldi. Atam haqqında səmimi sözləri ərizə formasında vərəqə köçürtdü. Dedi mən yavərin üzün görmək istəmirəm. Mənə də qaldı bu ərizəni müstəntiqə təqdim eləmək. Ay Elman, bayaq oğlanlıq eləyib o videonu çəkib anama göndərmisən. Bildim. Ay heç olmasa indi kişilik elə o ərizəni o inspektora vermə də. Ay elə şey olar. Bu cür qızıl kəlmələr yazıb solmazla yavər haqqında. Etiraf edim ki, sevmək cinayətdirsə, onda ən böyük cinayətkar mənəm. Buna baxı, buna baxı. Ay ata, sənin bu dəqiqə nəslin ağsaqqalı kimi toyda sən xeyir dua verən vaxtın deyə bu nə TikTok cümlələri də qurursan sən? Dəymə, dəymə. Onsuz da son sözləri də azaddıqda. Əgər sən ərzəni inspektora verməsən, atamın elə son sözləri çox olar. Vay, atar, mənim əlim zanitdir. Bu səfər sana sual verib ad boy verə bilməyəcəm. Özün sual ver, özün də ad boy ver. Niyə? Niyə? Bu dəfə heç sual da verə bilməyəcəksən. Ərzə yazıldı. Hə, buyurun, buyurun. Buna buyurun. Anam atamı tutdurdu, hə. O vaxtı mənə həndəsə müəllimi deyirdi ki, sən ailə tərbiyəsi görməmsən. Hansı ailə? Ailə görmüşəm mən o tərbiyəsini də görüm. Maqli məndən çox ailə tərbiyəsi gördü. Deyil, deyil ki, buna bax, bu da bu tərəfdən döşüyür. Qaydasız döyüşdə heç olmasa arada fasilə olur. Məndə yox, məndə elə fasiləsiz biri o yandan döşüyür, biri bu yandan döşüyür. Canım, mənim qaranlıq gecələrimin közərən lampası, ay can. Ama hələ sözlər deyirsən bənə, əliyi demişam kimi. Ay Maral, bax, sən belə şeyləri eşidib əridiyivə görə də mən üzülürəm. Üzülmə də, sənə bir şad xəbər deyim, sən nəsin? Çox şükür, çox şükür. Nə yaxşı, bu qəhrəmanla Mik ayrıldılar. Ayrılmaqla üçün, onlar hazırlaşır gezməyə gedməyə. Sən niyə onun şad xəbər kimi qəbul deyirsən? Ay Marab, o qədər başımı itirmişəm ki, heç bilmirəm, nəyə sevinim mən. Narahat olmay, mən o sənin boşanma təklifi qəbul demişəm. Təki sən mənim yanımda olasan, azadlığa çıxasan, Aydar. Ciddisən Marab? Sən başıma dölərəm, səni qadaba alaram. Ay Marab, sənin qədrini mən hələ indi bildim. Deyirəm ki, əgər qədrini biləcəksənsə, bəlkə heç boşanmayaq. Nə deyirsən, ədəş? Narahat olma, sən qədrimi hələ çox biləcəm. Mara, narahat olma, bir dənə sənin başıma dəyir. Gözlə mən bir dənə vəkillə danışım, səni yığacam, yaxşı? Danış görəyim. Yes! Ailəm dağılır. Dayan, bu nətər, bu nə pis sevinç xəbər oldu, mən sevindim buna. Bir dənə ucuz ölüm vəlini gəlib tapmır ki, bütün bu yer kürəsi rahat nəfəs alsın. Deyirəm, bu azadlığa çıxan kimi birinci zəng elədiyi bizə görə təşəkkür edirəm. Çox sevindim. Ataş, özün də bilirsən ki, bizə çöl də bayır kimi də. Bilirəm, bilirəm. Onsuz heç birində özünüzü düzəməlli adam kimi apara bilmirsiniz. Nə deyirə o? Bizi kimə apar? Sən nik dör, başa şey deyir. Ay Vəli, sən o zəkini heç olmasa 1-2 saat təmiz havada gəzdir, o başına 100% oksigen işləmir. Ataş, bu sən qaynın deyəsən şir ürəyi yiğitdən. Amma o bilmir ki, mənim abi şir bürcündə doğulan bacım oğlu zəki var ha. Qışqırdaram onun üstünə, dədəmin görək onu parça-parça eləyər. Bir dənə göstər baxım. Bax. Ay Vəli, gözlə mən indi səni başa salaram. Bir dəqiqə dayan. Amma başa sal görüm, nə başa salarsan? Nə başa salarsan? Sən sevdiyin qız başqa oğlanla oturub durur. Ha? Digər cum. Ay. Va. Serial başladı. Viki serialı. Buna bak.
Qoy vursun, nə qədər istəyir vursun. Bir dənə üzünə gözünə vurmasın. Çünki sonra o plastik əməliyyatın pulunu məndən alacaqlar. Döşə! Zəki, döşə! Oh, ləzzət! Bu, ata, deyəsən azadlıqdasan, ha? Ataş, mən azadlıqda olmasam da azadam. Nəzarətçidən xahiş elədim ki, oğlumla danışmalıyam, o şərait yarattı. Ay, ata, bəs mən sənə dedim ki, ged evə də, bax, sənə lazım idi bu problemi yaratma. Ataş, ağlın özünə getməsin, ha? Mən ciddi oğlanlarla burada oturub dururam, burada samneniyə, pretenziyə, prediyə bax. Onları bilməyən oğlanlar qarıcı püsədə, yəni onlara kreist. Ay, ay ata, sən onsuz orada 2-3 gün vaxtın var. Bu 2-3 günə, heç olmasa bu başımı sal aşağıya, vaxtın getsin də. Bu nədir bu Instagramdan, TikTokdan öyrəndiyin bu jargon sözləri niyə deyirsən? Səni nə məcbur eləyir buna? Ataş, həyat özü bir məktəbdir. Ömür boyu öyrənirik. Öləndən sonra məzun oluruq. Bunu bil. Yəni atan sənin belə kişilərdəndir, ha. Şey düşdük də. Namaz qıldıysan orada, nəsə pretensiyan var? Gələ də. İndi 5 dənə yaxşı oğlanı çağırasan, bax belə atıya, bax belə sözə nə ad verərlər? Heç nə. Bu kimdir? Hə, bu vəkil də Hüseyn Bolt kimi hər yerə özünü çatdırır da. Məni vəkil elə mən də səni yığacaq idi. Ha, onda ad boy verirəm, bir. Ha, yox, ay Elman, fərqi nədir ki, sən yığdın, mən yığdım. Heç birimizdən pul getmir ki, internetdir də, narahat olma, de. Ataş, adət üzrə sənə bir pis, bir yaxşı xəbərim var. Hə, onsuz bütün gün o pis xəbərləri işləyirəm. Elə sən də pisi denən, de. Hə, pis xəbər odur ki, anam birazdan həbs olunacaq. Solmaz xanım dedi ki, məni həm təhqir edib, həm də şubamı oğurlayıb. Ha, yaxşı, sən özün bilirsən ki, ay Elman. Bax, bunun hamısı şərdir, böhtandır. Bunu sən daha yaxşı bilirsən. Əbə yaxşı şad xəbər nəsə? Yaxşı xəbər odur ki, sən içərdəsən, atam tutulub, anam da namizəddir. Mən əsl ailə birliyini sizdə gördüm. Bir nəfər hamı üçün, hamı bir nəfər üçün. Buna görə sən alqışlayıram. Elman, bax, sənin saçıva başıva hörmət eləyirəm. Heç nə demirəm sənə. O ağ saçıva hörmət eləyirəm. Səndən bir dənə onu xahiş edirəm ki, bu anamla atamı gör neynirsən, oradan təcili çıxart. Oldu, sabah sonra danışarım. Buna bax, mən deyəsəm bunun saçına başına çox hörmət elədim. Amma öz aramızdır. Bu, əgər başına xına qoysaydı, dişimin dibindən çıxanı, buna deməsəydim, mən kişi olmazdım. Bir dənə sən çatmırdın, bir dənə sən çatmırdın. Hə, işdirəm, sən xeyrə zəng eləmərsən, nədir? Baxır kimə görə, əgər mən xeyrim kiməsə də ziyanadırsa, o onun problemdir, mənim deyil. Sağ ol səni, aşbaz tonun qalxıb, ha. Xoşuma gəldi, inkişaf var. İnkişaf məndə var, səndə yoxdur. Nə oldu, əbə bankir? Banket deyirdim, banket belə, banket elə. Həmən səni, kəliməsi qızıl oğlan bilirdim, nə oldu, əbə? Ay, çox nahaq yerə. Mən elə sadə vətəndaşəmi, sən özündə mənim məsuliyyətimi çox atmışsan öz beynində. Hə? Heç eybi yox. Bu oğlan lazım olanda həm öz sözün üstündə durur, həm də kimisə də üzünə durur. Bilsən nə var? Solmazın şikayətinə təzədən baxılmasını istəyəcəm, qutardı getdi. Ay, yaxşı, yekə oğlan sənə. Onsuz da işlərin hamısı yaman gündədir, nə inirsən? Hə, ata, indi görəcəksən ki, yamandan da yaman var, adı boy. Nətər? Belə sözlə deyilən boş açmışsansa, hərəkətlə göstərərim, adı boy. Buna bax, ya, buna bax, Mən Mika ilə ora gələndə hər dəfə sənə mən çaq-çıq çayavoy verirdim. Bir dəfə 10-luq, bir dəfə 5-lik, bir dəfə 20-lik. Yekə oğlan sənə bu illər ərzində sənə verdiyim o 455 manat sənin gözündən gəlsin. Kişi ol, hə? Bunlara bax, hə? Nə qədə pul vermişəm indi bunun mərdiliyinə bax, ay bu! Sən öl, hər dəfə bundan zək gələndə istəyirəm bütün hirsimi vəlidən çıxım. Bu zəki gəlib gözümün qabağında dayanır da. Vəli, bax, mənə diqqətlə qulaq as.
sizin qəhrəmana hər vurduğunuz o yumruq təpiyə görə sizdən təzminat alacam. Ataş, on sonra həll eləyərik. Sənə Mikanı yola gətir. Yola gətir, nə də? Yolundan çıxıb Mika. Bizdən polisə şikayətə getmək istəyir. Bu bacıoğlu Zəki şirin dilinə salıb, onu zorla saxlayıddı. Ətə, göstər görüm, hə? Bax. Zəki! Ay, Zəki, çəkil qırağa görüm. Ay, bəli, ona da çəkilsin qırağa. Zəki! Buna bax, buna bax, hə? Bax, bəli, sənə mən deyirəm. Əgər o qızı buraxmasan, bax, özüm şəxsən polisə zəng eləyəcəm. Özdə yaxındasınsa, gəlib sizi aparmaq asan olacaq. Ataş, mən bilirəm ki, sən ağıllı oğlansan. Öz xeyrinə görə dostu tanışı cüdaza verərsən. Amma sən abi Mikanı yola gətir, mən də qartal məsələsini keçirəm. Bu söhbət ki, biznesə çevrilir, o dəqiqə gözlərimdə dollar görsənir. Qulaq az, bir Mikiya iki qartal. İki nə də, iki yox. Sən payına düşən qartalı, qəhrəmanla bizim söhbətimiz soralı. Şərəf və ləyaqa söhbətidir. Mən keçsəm də, bu bacıoğlu Zəki keçməyəcək. Burada bir tərbiyyəsizlik eləyib, buraları dağıdacaq. Dayı, macun narahat olma, nə təsər edirsə elə. Vəli, bir dənə məzək gəlir. Gözlə, mən bu zəngə cavab verim, sənə yığıram. Dayan. Mən neyiniyim? Razılaşırım görəsən. Yox, bir tərəfdən qəhrəmanda tək qoya bilmirəm. Nə qədər də olmasın bu Mika söhbətində həmişə mənə kömək eləyib bu. Gözlə bir dəqiqə. Can, mənim həyatımın incə və dodaqlanmayan saiti necəsən? Çox pisəm. Elə bilirsən ki, bu orta məktəbdə şirin-şirin vətlər verib başını qatdığın 9-cu B sinif şagirdi Şəkərzadə Maralam mən? Hə? Mən özə başqa maralam, başqa maral. Ay maral, sən hara getdin çıxdın, sən başıma dönərəm mən. Və biz bayaqdan danışmışdıq, razılaşmışdıq. Bəs biz bayaqdan üç öpüb bir dişləmişdik. Nə oldu bu Oğuz elində qanqaraçılıq düşdü? Deməli sən məndən boşanıb, sevgilinlə evlənmək istəyirdin, yaxşı-yaxşı yaşamaq istəyirdin, hə? Bu, sevgilim kimdir ay maral? Bax, niyə özündən söz çıxardırsan sən? Özümdən yox. Qəhrəmandan. Bunun bacısı ölsün, ölsün bunun bacısı. Gör, Vəliqil əl qurulmuşlar, uşağı nə günə qoyublar, gözünün altında 7 göy qurulmuşaqı var, Bu da maşallah, dildən pərqan, açıb hər şey töküb ortalığa. Hər şey deyəndə, yəni nəyi? Qəhrəman, bu nəyi, qəhrəman? Dedim ki, Mika ataşın sevgilisidir. Ay, nə danışırsan, qəhrəman, sən başın xarabdır, nə danışırsan, sən? Bildiyim hər şeyi danışdım. Nə deməlidir, qadar? Ağlama, mən bura bax, o düzünü deyir. İndi səndir, görüm nə deyəcəksən. Konkret nə ya, ataş? Boşanıram səndən. Ay, maram. Bu nədir, mən düşdüm. Ataş, narahat olma, hər şey yaxşı olar, ay. Ataş, hər şey yaxşı olar. Ataş, hər şey qaydasındadır, Ataş! Ay, can, mənim 10.000 voltum. Ay, can, mənim 3 fazam. Ataş, xəbərin olsun ki, həyatımda ancaq faydalı olanlar qalacaq. Nətər yana, mən başa düşmədim. Faydalı olanlar qalacaq, nə deyirsən sən, nə? Mən qərara gəlmişəm ki, bundan sonra ancaq Slavyanka sularından içəcəm. Gədəbəyin dağlarından süzülüb gəlib. Minerallarla zəngindir. Ən əsası təbiidir. Özü də Gədəbəy də qablaşdırılır. Can, yaxşı eləyirsən həyatım, faydalan, düz yoldasan. Əhsərin, Mika Slavyanka sularından faydalanır. Və mən? Əhsəni, olsaydı burada bir qurtu içib, mən də faydalanardım. Amma qəşək oynayırdı. Slavyanka sularının xüsusi sponsorluğu ilə Yaxşı Olar serialı bitdi.